Salam hörmətli müəllimlər, hər vaxtınız xeyir. Bildiyiniz kimi bu il coğrafiya fənni üzrə sertifikasiya imtahanı keçiriləcək. Bu yaxınlarda rəsmi məlumatlar da paylaşılacaq. Onu qeyd edək ki, yəni bəzi müəllimlərimiz olur ki, sertifikasiya imtahanına hazırlaşmaq istəyir, amma vaxtı yoxdur ki, konkret müəyyən bir vaxtlarda qoşulsun. Ya hazırlıq keçir, ya dərs saatları çoxdur və yaxud da bu və ya digər səbəblərdən ola bilər. Ona lazımdır ki, öz materialları əlində olsun, hazır şəkildə istədiyi vaxtı özü daxil olub dərs izahlarına, test izahlarına baxa bilsin və əlində çoxlu sınaqlar olsun ki, vaxt olduqca o sınaqları işləsin, hansı bölmədən problem varsa onun üzərində fokuslansın, qalsın və yaxud da hansı bölmələrdə problem varsa ona dəfələrlə baxa bilsin və həmin bölmə ilə də bağlı quiz, bölmə və ümumi sınaqlar işləsin. Təbii ki, bunun üçün bizim asikron dərslərimiz dekabr ayından başlayacaq. İstər MİQ, istər sertifikasiya. Yəni, bu və ya digər şəkildə, əgər vaxtımız yoxdursa, konkret saatlarda dərsə qoşulmağa, bizim bu qruplarımıza qoşula bilərsiniz. Əslində, mən əvvəl düşünürdüm ki, yəni, qoşulan yəqin ki, çox olmaz. Çünki bu adətən əslində asikron dərslərin müsbət tərəfləri çoxdur. Vaxtımıza qənaət edir, işimizə uyğun olaraq. Yəni, istədiyimiz vaxt çalışa bilirik, müzakirə qrupumuz var, lazım olanda, əlavə suallarınız olanda ora göndərə biləcəksiniz. Amma üstünlük tərəfləri daha çoxdur ki, yəni, öz qrafikinizə uyğun qura bilirsiniz dərslərinizi və istədiyiniz vaxt, istədiyiniz mövzuya təkrar baxa bilirsiniz, üstündə qalırsınız və yaxud da sürətlə gedə bilərsiniz. Amma müəllim proqramında bu belə deyil. Amma mənfi tərəfi təbii ki, o müəllimin məsuliyyətindən asılıdır. Məsuliyyəti olmayan təbii ki, nə əyani dərslərdə, nə sinxron dərslərdə, nə də ansinxron dərslərdə uğur qazana bilməz. Birinci növbədə məsuliyyət lazımdır, məqsəd və məsuliyyət, məqsəd və məcburiyyət. Özümüzü məcbur eləməliyik ki, biz bu işin öhdəsindən gəlməliyik. Amma görürəm ki, yox, yəni müraciət edənlərimiz xeyli saydadır. Görmək olur ki, insanların artıq buna inamı var və özlərinə inamları var. Düşünürlər ki, həqiqətən də inanırlar ki, yüksək nəticə əldə edə biləcəklər və biz də buna inanırıq əminliklə ki, asikron qruplarımızdan da yüksək nəticələr çıxacaq. Siz də qoşulmaq istəyirsinizsə, noyabrın 30-undan etibarən başlayırıq, iş dərslərimiz başlayacaq. İndidən müraciət edə bilərsiniz və indidən qoşulun ki, sonra gec olmayasınız. Bəzən olur ki, müəllimlər, məsələn, fikirləşir ki, son 3 ay qalmış hazırlaşım, 2 ay qalmış hazırlaşım. Bu vaxt itkisidir sadəcə və pul itkisidir. Orada çox effekt olmur. İndidən başlasaq, yəni istədiyimiz nəticəni əldə etmək olar, əldə edə bilərik. Və təbii ki, sertifikasiya olar, ola bilər ki, 15 il, 20 il təcrübəmiz var, 25 il təcrübəmiz var. Amma bu məktəb sahəsindədir. Yəni, müasir test modellərindən işləməmişik, bilmirik. Təbii ki, onun üçün də bizim qruplarımıza qoşularaq yeni model sualları işləyə bilərsiniz və yeni model sualları əldə edə bilərsiniz onların izahları ilə tanış ola bilərsiniz. Sağ olun.